Yaxı e, madam, sizin fikriniz, yəni bu terror aktından sonra İranın atacağı cavab addımları, Yaxın Şərqdə vəziyyəti gərginləşdirə bilərmi? Yəni İsrail ilə Hamas, İsrail ilə Hizbullah arasında toquşmalar arta bilərmi və yoxsa ki, Yəməndə Husilər Qızıldəniz akvatoriyasında daha da aktivləşə bilərlərmi? Ümumiyyətlə bu partdaş Yaxın Şərqdə oktyabrdan bu yana baş verən hadisələrin davamı kimi qiymətləndirəm. Yəni Hamas terrorçu hücumçu İsrailə həyata keçirdi. Bunu hələ də davamı gəlir. Bu il də yəqin bu şiddətinə davam edəcək. O ki qaldı İranında partlayışa Asnə məhsul edirəm ki, bəli, İran, Amerika və İsrailə birbaşa toquşmaya getməyə imkanı da yoxdur. Əgər imkanı olsaydı, Murad bə qeyd etdi, məsələn, Süleymanı öldürəndə Amerika cavab verirdi. Bu günlərdə bir gülməli addısı oldu. Donatdıran bir açıqlama verdi ki, keçmiş Amerika prezidenti idi. O vaxt Süleymanı biz öldürəndə İrandan bir siqnal aldıq ki, bəs biz sizin boş bir hava bazanızı vuracağıq, siz elə də reaksiya verməyin, biz nəsə intiqam aksiyası həyata keçirməy. Bunun özü göstərir ki, yəni Amerika və İsrailə vuracaq gücü yoxdur. Amma bəli, proksi qüvvələr, təsir altındaçı qüvvələr vasitəsilə Hizbullah, Hamas, Hüsrəl vasitə biraz mühiti qarışdıra bilər. Amma İsrail də bu günlərdə biraz nəbz yoxlamasına başlayıb. Hizbullahın mövqelərinə vurur. 2006-cı ildən bu yana iki dəfə Beyrut'a raket zərbəsi endirib Hamas liderlərindən birini öldürdü. Yəni öyrənir imkanlar ki, onlar hansı cavab aksiyaları həyata keçirə bilər. Mən hesab edirəm ki, İran İsrail və Amerika böyükdəki mövqelərinə qarşı bu ə, Hamas, Hezbollah və yaxud Huslular nə isə etməyə çalışsa belə çox böyük effekt olmayacaq. Çünki Qırmızı dənizdə artıq Amerika ittifaqı da yaradıb və həm İsrail, həm də Amerika bu üç terrorçu təşkilatın gücünə bələd